Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycanın Qarabağ bölgəsində qızıl və mis molibden yataqlarını qansuz istismar edən Bas Metals şirkəti fəaliyyətini dayandırıb. Şirkətin yaydığı məlumatda Azərbaycanlı ekoaktivistlərin Laçın-Xankəndi yolunda keçirdiyi aksiya ilə əlaqədar şirkət rəhbərliyinin mədən fəaliyyətlərini müvəqqəti dayandırdığı və ekoloji ekspertizanın keçirilməsi üçün beynəlxalq təşkilatlara müraciət etmək qərarına gəldiyi deyilir. Qeyd olunub ki, BMT-nin müvafiq strukturlarına və digər aidiyyatlı təşkilatlara qısa müddətdə ekspertizanın təşkil edilməsi üçün müraciət edilib. Qeyd edək ki, Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarını həyata keçirən Bas Metals şirkəti ermənilərin Valex Group konglomeratının törəməsidir və Xankəndindəki qondarma hökumətin əsas vergi ödəyicilərindən biridir. Valex Grupa isə Ermənistanın keçmiş prezidenti Serj Sarkisyanın şəxsən vətənə xidmətə görə medalı ilə mükafatlandırdı. Rusiya vətəndaşı olan erməni biznesmen Valeri Mezhlumyan sədrlik edir. Ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin energetika və nəqliyyat sahələrində Təhlükəsizlik Baş İdarəsinin sabiq rəisi general-mayor Akif Çovdarovun cinayət işi ilə bağlı müsaidə olunmuş əmlakları geri qaytarılıb. Bakı Apellyasiya Məhkəməsi bununla bağlı qərar çıxardıb. Hakim Habil Məmmədov Bakı Hərbi Məhkəməsinin hökmü ilə müsaidirə olunmuş 30 milyon manat dəyərində olan əmlakı Çovdarov ailəsinə qaytarıb. Qaytarılan əmlakların bir qismini təqdim edirik. Bunlar Bakı şəhəri Nizami rayonu Naxçıvanski küçəsi 50 ünvanda yerləşən ticarət və xidmət sahəsindən ibarət əmlak kompleksi. Dəyəri 8 milyon manat. Binəqədi rayonu Biləcəri qəsəbəsinə yerləşən 560 kvadrat metrlik torpaq sahəsi. Dəyəri 95 min manat. Abşeron rayonu Novxanı kəndi Novxanı bağlar masivində yerləşən bağ evi və torpaq sahəsi dəyəri 800 min manat. Abşeron rayonu Novxanı kəndində 0,11 hektarlıq torpaq sahəsi və üzərindəki bağ evi dəyəri 700 min manat. Abşeron rayonu Masazır kəndində yerləşən torpaq sahələri dəyəri 4 milyon 310 min manat. Digər bir torpaq sahəsinin isə dəyəri 2 milyon 470 min manat və daha onlarla belə əmlaklar Çovdarov ailəsinə yenidən geri qaytarılıb. Xatırladaq ki, Akif Çovdarov 2015-ci ildə həbs edilmişdi. Bakı Hərbi Məhkəməsinin hökmü ilə ona 12 il həbs cəzası verilib. Lakin Prezident İlham Əliyevin 2020-ci ildə imzaladığı əfv sərəncamı ilə Akif Çovdarov azadlığa buraxılıb. Naxçıvan Ali Məclisinin keçmiş sədri Vasif Talıbovun şirkətlərində parçalanma başlayıb. Məlumatlara görə, Gəmi Qaya Holdingə bağlı olan Gəmi Qaya Yol Su Enerji MMC və Gəmi Qaya Şirkəti MMC-də ayrılmalar olub. Daha dəqiq desək, Gəmi Qaya Yol Su Enerji MMC-nin tərkibindən azı beton məmulatları MMC, Gəmi Qaya Şirkəti MMC-nin tərkibindən isə Gəmi Qaya Avtonəqliyyat MMC ayrılıb. Onu da bildirək ki, keçmiş sədrin holdinginə bağlı şirkətlərdə nizamnamə kapitalında şirkətlər həyata keçirilib. Bir neçə gün əvvəl Gəmi Qaya Yol Su Enerji MMC nizamnamə kapitalını ikinci dəfə azaldıb. Cəmi bir ay əvvəl Gəmi Qaya Yol Su Enerji MMC-nin nizamnamə kapitalı 5 milyon manatdan 1 milyon 762 min 662 manata düşürülüb. Gəmi Qaya Holding Şirkətlər İttifaqının Bakı Satış Mərkəzi MMC-nin nizamnamə kapitalı isə 400 manatdan 200 manata düşürülüb. Gəmi Qaya Satış Mərkəzi MMC-nin nizamnamə kapitalı 100 manatdan 40 manata endirilib. Qeyd edək ki, Naxçıvanda Gəmi Qaya adı ilə çoxsaylı şirkətlər dövlət qeydiyyatına alınıb. Naxçıvan Muxtar Respublikasına yeni Daxili İşlər Naziri təyin edilib. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin birinci müavini Azər Zeynalov bununla bağlı sərəncam imzalayıb. Sərəncam əsasən Süleyman Əsgəroğlu Nimatov Naxçıvan Muxtar Respublikasının Daxili İşlər Naziri təyin edilib. Qeyd edək ki, polis polkovniki Süleyman Nimatov bundan öncə Bakının Suraxanı rayon polis idarəsinin rəisi vəzifəsində çalışıb.
Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin tabeliyində fəaliyyət göstərən Azərbaycan Respublikasının Kosmik Agentliyi Azərkosmosla İlim və Təhsil Nazirliyinin Geologiya və Geofizika İnstitutu arasında qarşılıqlı əməkdaşlığa dair anlaşma memorandumu imzalanıb. Nazirliyin yaydığı məlumata görə memoranduma əsasən PEK məlumatlarından istifadə etməklə işğaldan azad olunmuş ərazilərdə faydalı qazıntı yataqlarının tapılması məqsədi ilə təqdimata varılması, ölkədə seismik riskin qiymətləndirilməsi birgə fəaliyyətin əsas istiqamətlərindən olacaq. Sənəd PEK təsvirləri və geoloji məlumatlar əsasında sürüşmə areallarının monitoringi, əsas su anbarlarının, yeraltı su resurslarının qiymətləndirilməsi və sudan səmərəli istifadə üçün təkliflərin hazırlanması üzrə əməkdaşlığa da əhatə edir. Eyni zamanda PEK təsvirlərindən istifadə olmaqla innovativ məhsulların yaradılması istiqamətində birgə fəaliyyət nəzərdə tutulur. Nikol Paşinyan Qarabağla bağlı yeni işçi qrup yaratmaq qərarına gəlib. Bu barədə o, Nazirlər Kabinetinin iclasında deyib. Paşinyan bildirib ki, Qarabağda humanitar vəziyyət günü-gündən pisləşir. Vitrinlər boşaldılıb, ictimai obyektlərdə ərzaq tədarükünə məhdudiyyətlər qoyulub. Bütün bunları nəzərə alaraq təsdiqlənmiş humanitar böhranın idarə olunmasında dırnaqarası Dağlıq Qarabağ xalqına dəstək olmaq üçün Nikol Paşinyan baş nazir müavini Tigran Xaçatryanın rəhbərliyi ilə işçi qrup yaratmaq qərarına gəlib. Rusiya-Ukrayna müharibəsi başlayandan bu günə Ukraynada 2800-dən çox təhsil müəssisəsi ya dağıdılıb, ya da zədələnib. 5,7 milyondan çox Ukraynalı uşaq isə təhsildə yayınıb. Bütün bu səbəblərə görə Avropa Komissiyası Ukrayna məktəblərinin yenidən qurulması üçün 100 milyon avro sərmayə ayırıb. Məlumatı Avropa Komissiyasının sədri Ursula von der Leyen Twitter səhifəsində paylaşıb. O paylaşımında bunları yazıb. Stat: Ukraynanın gələcəyi onun uşaqlarından başlayır. Biz Rusiya bombaları ilə dağıdılan məktəblərin yenidən qurulmasına 100 milyon avro sərmayə qoyuruq. Uşaqların məktəbə daha təhlükəsiz gedib gəlməsi üçün məktəb avtobusları göndərəcəyik. Biz notebookları toplayıb çatdırırıq ki, tələbələr təhsilini davam etdirə bilsinlər. Statın sonu. Moldova Ukrayna ilə sərhəd keçid məntəqələrini təhlükəsizlik məqsədi ilə bağlayıb. Bu barədə Moldova sərhəd polisi məlumat yayıb. Sərhəd polisinin verdiyi məlumatda deyilir ki, Ukrayna Moldova bölməsində bütün nəzarət buraxılış məntəqələrinin işi dayandırılıb. Sürücülərə yaxınlıqdakı digər keçid məntəqələrini seçmək və hətta Ukraynaya səfəri təxirə salmaq tövsiyə olunub. ABŞ-ı öz cənginə alan soyuq hava kütlələri demək olar ki, ölkənin bir çox hissəsini tamamilə dondurub. Xarici kütlələrin verdiyi məlumata görə, Wisconsin ştatının Michigan gölünün sahilindəki Gills Rock qəsəbəsində çovğundan sonra həyat tamamilə sözün əsl mənasında donub. 100 il yaşı olduğu bildirilən binanın çöl hissəsinin tamamilə donduğu müşahidə edilir. Onu da bildirək ki, ABŞ-dakı çovğun səbəbindən bugünə kimi 65 nəfər həyatını itirib. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Şimal-qərb küləyi səhər cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Bakıda və yarımadada gecə 2-5, gündüz 6-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 778 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək. Bəzi yerlərdə duman olacaq. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz 6-10 dərəcə isti, dağlarda gecə 3-8, gündüz 0-3 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.